Qarabağda qondarma separatçı rejimin dırnaqarası prezidentləri olmuş Arkadi Qukasyan, Bako Sakyan, Arkadi Arayik Arutunyan, səbik dırnaqarası xarici işlər naziri Davit Babayan eləcə də dırnaqarası parlament sədri Davit İshxanyan, generallar Lyova Munatsakanyan, Davit Munakanyan Həbsi Davud Mekanyanın həbs müddəti 4 ay uzadılıb. Nəqədər ay məhkəməsində keçirilən iclasda bu barədə qərar verilib. Qeyd edək ki, ötən il keçirilən anti-terror əməliyyatından sonra Azərbaycanın hüquq mühafizə orqanları Qarabağda sözü gedən şəxsləri həbs edərək Bakıya gətirib. Onlar sülh və insanlıq əleyhinə, müharibə cinayətlərində, terrorçuluqda, terrorçuluğu maliyyələndirməkdə, qətil, qanunsuz silahlı birləşmə yaratmaqda və s. digər cinayət əməllərində təqsirləndirilirlər.